Şəрур rayonunun hərbi komissarı barəsində cinayət işi başlanılıb. Bununla əlaqədar səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Naxtəvan Muxtar Respublikası üzrə Baş İdarəsinin Şəрур rayon şöbəsinin rəisi Həsən Məmmədov sərəncama götürülüb. Onun vəzifələri müvəqqəti olaraq muavinə tapşırılıb. Eyni zamanda Həsən Məmmədov barəsində cinayət işi açılıb və 4 aylıq ev dostluqluğu qəti imkan tədbiri seçilib.